Börek kimdi? Ha, o. Oy, bu da ben Mehriban bacımdı. Hay can. Mehriban gəlin. Mehriban bacımdı. Ama bu bacınız bir başqadır. Yani bilmiyorum, size benzer. Hemşiredir, hemşiredir. Bu yani ki ataya benzer. Yoksa o anama, anama daha çok benzer. Böyle bakanda. Seyircahan Hanım'a. Bir de daim, hə, alim daim oxuyur. Seyircahan Hanım'ın şekilleri var bizde. Bir tane göstere, baxaq görə oxuyurlar mı? Gəlirəm, gözəlim, gəlirəm, gəlirəm. Gedək biz qapını açarsınız, gedin çayınızı için. Ben mətbəxtə koydum. Necə istəyirsiniz? Öz evinizdir de, başqa yerə gəlməmisiniz ki. Evimizin daimi sakinleridir. Deyirəm ki, ay Diliş, eşidirsən mən. Elza xanım görəsən sürprizi bəyənəcək, şoka düşəcək onu görəndə. Deyəcək ki, bu uzun illərdən sonra hardan gəldi bu, hə? Bilmirəm nə cür reaksiya verəcək. Əslində, Elza xanımın ekstravagant xanımdır. Yəni, özü fərqli olduğu kimi, görürsən başındakini. Maraqlı gəldi sənə, bəyəndin. Hoşuna gəldi. Əslində, uşaqların daha çox hoşuna gələr. Ay can, hoş gel. Bu kimdir? Oy, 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 oy. Gəlin görək, gəlin görək. Hoş gəlməsiniz. Səmən Ruh, hoş gəldin, güzəlim. Diliş götür, apar bunları. Ay can, hoş gəlməsiniz. Can, belə-belə görüşək. Bu pandemiya bizi görüşməklərdən də kəsdi. Hoş gəlməsiniz. Çox sağ olun, hoş gününüzə gəlir. Çox sağ olun. İlk dəfə gəlirsiniz bu evimizə. Gəlmişəm, bir dəfə Səmən Ruh bilə ilə gəlmişdim. Yox, bu evimiz təzə evimizdir. İlk dəfə gəlmişdim. Sizi deyəsən gətirib qoyublar, ünvandan xəbəriniz yoxdur. Bu kimdir belə? Bu Səmən Ruhu tanıdım. Adəmdir, qohumumuzdur. Hə, xoş gəlmişsiniz. Səmən Ruh gəldi. Bacılar, bacılar 3 oldu. Bacılar 3 oldu. Gəlin Mehriban xanım. Ay can, adım da gəldi. Gəl görün. Hoş geldin, hoş geldin. Yanına. Gəl görüm sən nənəni nə qədər çox istəyirsən. Elza xanım gəlin bura görək. Sənə nə qədər çox istəyirsən? Yavaş yavaş tutmuşam ki. Adam gəl bura. Qızımı geyindiriblər. Ay Səmən Ruh, sən nə böyümüsən maşallah. Neçə yaşın var sənin? Bax bura. Neçə yaşın var gözəlim? Səmən Ruh. O biraz, o biraz şey çıxmasın, ingilis dillidir. Azərbaycan dilini başa düşsə də. How old are you? Hə, Səmən Ruh, how old are you? Bu da ki, onun bax, dostu da adam. Atası Şotlandı. Yes, anası da ki, mənim çox... Aa, gözlərindən bənziyirdim. Bir gözəl rəqsidir ki. Sanki bir göldü belə. Qəribə bir yaxından dən baxın onun gözlərinə. Biraz yaxına git. Səmən Ruhun yaxın dostudur. Hə, Səmən Ruhun yaxın dostudur. Klipə də çəkilib özdə. Adam, are you good friend with Səmən Ruh? Hə? Do you like your friendship with her? So she's listening to you. She's good friend. Qulaq asmaq o deməkdir ki, yaxşı dostu. Deyirəm ki, yəqi böyüdür də. How old are you? 7. Danışığı da bir başqa cürdür. Adam cavab verdi. Demək, Səmən Ruhum nəsə alıram, belə deyirəm, akib adam. Ay Allah, bu nə qədər çox istəyir adamı. Mən də deyirəm ki... Başa düşünün, bunlar harada birləşir? Bunlar demək, mənim Gülşən qızım adımın müəlliməsidir. Pandemiya olduğu üçün mənim qızım hüquqşünasdır. Amma ingilis dilində müəlliməlik də qabiliyyəti var. Çünki mənim bu Mehriban bacım uzun illər TİSA-da xarici uşaqlara hazırlıq kursları, yəni ki, belə də yaxşı müəllimələr nəsliyik biz. Maşallah, hələniz bir cür istəyirdəksiniz. Biz yaxşı müəllimə nəsliyik. Mehriban xanım sizə bənzəmir, nə yalan deyim. Amma düz deyir, bax, indi kamerada, monitorda görəndə yox, Seyircahan xanıma çox bənzəyirsiniz. Anama bənzəyir. Anasına, siz yəqin onda ataya bənzəyirsiniz. Mən atama da, mən nəsimizdə kimdə nə yaxşı xüsusiyyət var, onu götürmüşəm. Gözəlliyi də xasiyyətdir. Görürsünüz, özünü həmişə belədir. Daha çox nənəmə bənzədir. Uşaqlıqdan belədir. Uşaqlıqdan belədir, söyləyəm. Günay, nəyə deyirəm? Orada özümü tərifləmirəm. Deyilənə görə. Bak, bir də ki, mənim klipim oldu ya bu yaxında. İlavəri kəşf çəkərdim o klipə. Orada Səmən Ruh da adımla çəkiliblər. Bir də demədim, o Mehri. Demək, atası Şotlandıdır. Atası Şotlandıdır, amma ki... Amma əsə anası. Bəlim ki, Azərbaycanlı. Azərbaycanlıdan Siz düz baxın, bax bu kameraya baxın, bu kamera üçüncü kamera. Eynən, eynən, eynən. Adamın atasının adı Qrand bəydir. Qrand bəy Şotlandı, anası İlahi xanımdır. Mənim çox yaxın rəqibimdir. Bizim Azərbaycanlı xanımla ailə qurub. Görsən, özün Adam qoyub. Adam, sən məni çox sevirsən. Çox istəyirsən məni. Azərbaycanca başa düşür. İndi mən Azərbaycanca da... Sizin İngiliscə danışırsın? Ləhcə ilə danışır, yaxşı başa düşmür. Başa düşürsən Azərbaycanca? Nə deyə bilərsən ki, salamla tamaşaçıları, biz Şotland balasıdır, əslində Azərbaycan qanı daxır, çünki anası Azərbaycanlıdır. De görüm, Adəm, nə söyləyə bilərsən? Salamla tamaşaçıları, salam söyləyə bilərsən? Salam. Salam. Necəsiz? Sonra nə deyə bilərsən? Necəsiz? Aha, xoş gün arzulaya bilərsən, xoş gün arzula. Adəm, sənin neçə yaşın var?
Yedin. Səmərux, sən məni şeyini deyə bilərsən, sən səməni. Niyə deyə bilmirsən? Səmərux, şifrələrin təcüyüyəm. Onu deyirdi, qəşən, baxçada demişsin, onu deyə zəhmət olmasın. Mən baharın rəmziyəm. Özü səməni kimi giyinib gəlib, amma səməni şiirini demir. Baxçada hamısı baxçaya gələn kimi stulları bir dənə qoyurlar yanlarda. Deyirlər ki, mənim yanında Səmərux oturacaq, baxça məlməsi deyir. Deyir, hamı Səmərux çox istəyir, çox qayğıkeş, diqqətcil. Maşallah, böyüyüb, dəyişib. Ötən dəfə bizim evə gələndə, inanın, mən onun dalıyacaq, çatdıra bilmədim. Ora qaçdı, o qapıdan girdi, bu qapıdan çıxdı, maşallah, böyüyüb, ağlı qız olub, utancaq qız olub. Baxçada, evdə yox, evdə utancaq deyil, amma baxçada müəllimlərin yanında. Artıq müəlliməsi başlayıb ondan sözləri öyrənmək. Rəsimə xanım, düz nə deyin, kim oxşuyur daha çox xasiyyətdə? Nənəsini oxşuyur Elza xanımın? Hə, oxşuyur, çox bənzər xasiyyət var. Sonra ata nənəsi də çox aktiv, işgüzar xanım olub, ona da oxşuyur. Anası, atası da çox ağıllıdırlar, çox yaradıcıdır, BBC-də. Allah qorusun, çox bəyənirəm, çox bəyənirəm. Həm kürəkəni bəyənirəm, həm də ki, qızdakı, öz qızımızda maşallah.